Yaponiyada sürətlə nadir bakterial infeksiya yayılır. Həkimlər infeksiyanın rekord sürətlə yayılmağından narahat olduqlarını bildirib. Söhbət 30%-ə qədər ölüm göstəricisi olan streptokok toksik şok sindromundan gedir. Ötən il 941 xəstədə yoluxma aşkar edilsə də, 2024-cü ilin ilk ayında artıq 378 yoluxma halı müəyyən edilib. Mütəxəssislər 50 yaşdan aşağı vətəndaşların risk altında olduğu barədə xəbərdarlıq edir. Qeyd olunur ki, 2023-cü ilin iyul-dekabr ayları arasında streptokok toksik şok diaqnozu qoyulmuş 50 yaşdan aşağı 65 nəfərdən 21-i dünyasını dəyişib.